Dünya hərb tarixində öz yerini tutacağı şübhə doğurmayan, təfərrüatları hələ tam açıqlanmayan Şuşa əməliyyatının iştirakçılarının sözsüz ki, hamısı qəhrəmandı, əsl cəngavərdi. Bu əməliyyatın iştirakçılarının xüsusi olaraq təsis ediləcək orden və medallarla təltif ediləcəyi gözlənilir. Sosial şəbəkələrdə Şuşaya həll edici hücuma hazırlaşan döyüşçülərimizdən bir qrupunun video kadrları yayılıb. Kadrlara əsasən döyüşçülər dumanlı, çiskinli havada Şuşa ətrafında meşəlikdə toplaşıblar və irəliləmək üçün əmir gözləyirlər. Hava şəraitinə əsasən bu kadrların noyabrın 6-sında yaxud 7-sində çəkildiyi ehtimal edilə bilər. Gedirik Şuşanı almağa. Eşq olsun Azərbaycan ordusuna. İgidlər deyir. Hə dostlar, bizə gəldik. Axırıncı məqama. Axırıncı məqam deyəndə, artıq birinci döyüşümüzdür. Birinci döyüşümüzdür. Qazanınız mübarək olsun. Amin. Eşq olsun Azərbaycan. İnşallah Şuşanı biz alacağıq. Qardaşlar da buradadır. Qardaşlar, axırıncı dəfə bir əl eləyin hamınız. Bu görsünlər, igid oğlanlar hamı görsün. Bəli, bəli. Gedirik, gedirik. Qələbə bizimdir. Hamıdır. Dövüşə gedirik, dövüşə. Burada gördükləriniz hamısı sağ-salamat qayıdacaq. Amin inşallah, amin, amin. Haydi da. Mən də çəkim, mən kim bölükdə olmasa. Hamımız qalanız olar. Hamısı inşallah, sağ-salamat. Amin inşallah. İnşallah. Eşq olsun. Eşq olsun Azərbaycan ordusuna. Görüşərik dostlar. Hadi. Nə tədir bu vəziyyət? Vəziyyət əla. Əladır? Hə, bomba. Bir dənə yola baxaq. Bax bir dənə yola, burdan bir dənə. Aa, qoqo. Çatdı da sözü. Burda Ağdaşa, Bakıya, Əhmədiyə, NZS-ə bütün Araz şəbəkəsinin bütün ailəsinə, üzvlərinə aqronlu salamlar olsun. Məndən də salamlar olsun hamısına. Burdan hamı salamlar olsun. Vəziyyət yaxşıdır. Aa, bu da 28 ildə həsrətində olduğu Şuşa. Ha, bu yolu qırağa doğru. Bax, bura Şuşa. Ha, Şuşa. Bax, yaralı yaralı komandirimiz, yaralı yaralı gəldi Şuşa aldı. Allah əkbər. Allah əkbər. Bu da bizim ordumuz. Lənkəran şahı. Şirvan şahı. Ağdəbədilər. Alın. Alın sizin varam Ağdəbədi. Elə qan qan qan. Yanaklarını, kuşlar verir bana soraklarını. Kızartmışsam yine yanaklarını. Kuşlar verir bana soraklarını. Gezer gezer biz hızlı dağlarını, içer onun serin bulaklarını. Gezer gezer biz hızlı dağlarını, içer onun serin bulaklarını. Hoş hemerin ayı. Madrid'in yüz merkezinde yoldaş kızı, ne güzel. Gerçekten kızı var. Her şey var, her şey var, her şey var. Her şey bizim, onu almışsın. Arif, ne inirsen? Oh my God.
Kanan Bahadır da yazdı bu ara. Ne yapar yazdın da? Vaxt bulacak görsədəcəm. Görsə dinə baş edən dedik ki, Səlim Sabrabadlı. Gör nə var. Bəli, bəli. Ağacın gözəldir, komandir. Sallanacaq gözəldir. Salam qardaşlar. Bu yazıqdır bəncə. Onun üzün aç, üzün çəkək heç olmasa. Yoxlu vaxtın aç. Yani yatıbdı, elə fikirləşərsiz yaralıdı, ama elə deyir. O da Erməni sumkasıdır, şərəfsizlərin yəqin ki. Şəkili sən də görək nə deyirsən. Çatdat da. Ağır yeyiz var. Tural qardaşımızla Şuşadayıq, gəlmişik. Bizi tanıyan herkəsə salamlar. Nə arxanı görsədi? O bizim Şuşa məsididir, bir daha göstəririk sizə. Görsəndiyi kimi. Bu, indiki durduğumuz hal, vəziyyət həqiqətən də çox şərəfli bir yəni hissidir, yəni necə çatdırmaq sözünü sizə. İnanın ki, danışası deyilə sözlər çoxdur da. Həqiqətən də başı uca gəldi, başı uca da çıxdıq da bu sınaqdan. Sınaq deyil deyə belə də olmalıydı. Gəldi, götürdü, cənab prezident düz buyurdu. Bəli. Gəldi, götürdü, siyam. Bugündən sonrası gödər sizdədir. Biz bizimki buraşın. Gəldi, götürdü, qoruyun, saxlayın. Bəli. Burada bizim Şuşanın əsas meydanıdır. Arxamızda da görsəndiyi kimi Şuşa məscidi. Səhər gün, orta axşam azanımız da belli bir Şuşalların böyüklüyünə. Sio. Salam aleykum. Harada qaqa? Baha. Şuşa. Topkana meşəsi. Topkana meşəsində. Bəli. Bəli. Qardaşlar, Allah sizi qorusun. Amin, amin, inşallah. Allah bütün qardaşlarımızı qorusun. İnşallah bu görüşümüz olur. Bayraq sancı, sağ ol. Sağ ol. İnşallah. Allah sizi var Koymadı kişi kimi. Karabağ şahsı. Karabağ Azerbaycan'dır. Ne oldu Paşinyan? Sabrabada niye ismi atabildi? Üstü bağlıydı. Atabildi ne oldu? Çok sağ olun. Nasıl atın Sabrabada? Daha geldi.